Size salonuyla bu güzel restoranda. Bugün güzel bir gündü, aziz konaklarımız, değerli dostlar, kardeşler, bizim vatanımızın iyi doğanları, mert olanları, sizleri bu güzel günde görmek bizim için şerefli, memnuniyetli bir gündü. Biz bugün buraya gelmişik ki, bugün konsertti ki sizlerin zövqünüzü oxşayaq, sizlerin ürəyinizdən keçen her bir musiqini, güzel nəğmələrlə, güzel genç müğənnilərimiz bizim bu güzel günümüzdədir. Öz məlahətli səsləriylə sizin arzularınızı yerinə yetirək. Necə deyirlər? İnsan olanın sevgili cananı vətəndir. Həm namusu, həm qeyrəti vicdanı vətəndir. Kim ki vətəni sevmir, insan deyil əsla. İnsan olanın cismi də həm canı vətəndir. Allah da sizləri qorusun. Buyuruz və bizim gözəl hanımız. Hörmətli qonaqlar, mən istərdim ki, bir şey qeyd edim. Bugün məni bu gözəl restoranın müdiriyyətinə başda olmaqla, bütün personalına və sizlərə bu gözəl restorana təşrif buyurub gəldiyiniz üçün təşəkkürümüzü bildiririk. Və mən bir şey də qeyd etmək istərdim ki, biz konsert proqramımıza start vermək istəyirik və söz istərdim ki, sənətdə sözünü deyən meyxanalarıyla, hər kəsin sevimlisinə çevrilən və aparacılığıyla Azərbaycanda bir nömrə olan Renat Balçılıya verin. Çox sağ olun, çox sağ olun. Və mən də istərdim mənimlə yaxın diyana həm öz gözəlliyi ilə, həm gözəl səsi ilə, gözəl nəğmələri ilə bu gözəl günə daha da gözəllik qatan, rəngarəşlik qatan Gülnar xanım İşməti bizim bu gözəl günümüzdə sizlər olacaq və mən xahiş edirdim. Bir gözəl alqışlar gəlsin, bizim bu gözəl günümüzə bir gözəl alqışlar gəlsin. Ay, çox sağ olun, əl çalan, əlləriniz var olsun deyirik. Və sözü həm Azərbaycanımızda, həm də Azərbaycanımızdan uzaqlarda, biz qürbətdə olsaq da, elə bizim gözəl müğənnilərimiz bu gözəl günə təşrif buyurur.